Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bir son dəqiqə xəbərini diqqətinizə çatdırırıq. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Nazirlikdən verilən məlumata görə Azərbaycan, Ermənistan şərti sərhəddi və Qarabağ iqtisadi rayonunda mövcud əməliyyat şəraiti təhlil edilib. Kəlbəcər istiqamətində baş verən son döyüş toqquşmalarına toxunan Müdafiə Naziri qarşı tərəfə layiqli cavab verildiyini, Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların genişlənməsinin qarşısının qətiyyətlə alındığını və ona xeyli zərər vurulduğunu qeyd edib. Nazir baş verə biləcək silahlı insidentlərə qarşı bundan sonra da sərt cavab tədbirlərinin görülməsi barədə aidiyyəti vəzifəli şəxslərə göstəriş verib.